Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun 90 yaşı, 90 illik yubileyi oldu və təbii ki bununla bağlı da tədbirlər həyata keçdi. Və bu yubiley tədbirində maraqlı anlar, maraqlı məqamlar yaşanıbdır. Ədəbiyyatşünaslıq elminin baş qərərgahı. Ənənələr, mərhələlər və çağırışlar adlı bax belə bir tədbirin keçirilməsi məhz 90 illik yubileyə həsr olunmuş bir layihə çərçivəsində idi. Və xəbərimiz var rubrikasında da daha ətraflı bu barədə bəhs olunacaq. Onu da izləyək. Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun 90 illik yubileyinə həsr olunan Ədəbiyyatşünaslıq elminin baş qərərgahı, ənənələr, mərhələlər və çağırışlar mövzusunda yubiley tədbiri keçirilib. Təşkil olunan tədbirdə dövlət rəsmiləri, ali təhsil ocaqlarının, müxtəlif qurumların təmsilçiləri, Azərbaycan Milli Elmlər Akademiyasının əməkdaşları və media mənsubları iştirak edib. Yubiley tədbirində geniş bir sərgi təqdim olunur. Sərgidə Nizami Gəncəvi Ədəbiyyat İnstitutunun son 10 ildə nəşirləri öz əksini tapıb. Son 10 ildə Nizami Gəncəvi Ədəbiyyat İnstitutunun nəşr etdiyi 951 adlı kitab sərgidə bizim yubiley mərasiminin iştirakçılarına sərgilənir. Tədbirdə Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti, akademik İsa Həbibbəyli institutun 90 ildə keçdiyi inkişaf yolundan və son illərdəki fəaliyyətindən söhbət açıb. 2013-cü ildə Ədəbiyyat İnstitutunda cəmisi 13 kitab çıxmışdı bir ildə. Ancaq bu il 97 kitab çıxıb. Ədəbiyyat İnstitutunun çox böyük bayramıdır və bu bayram təkcə Ədəbiyyat İnstitutunun deyil, Ədəbiyyatla məşğul olan, bədii ədəbiyyatla məşğul olan hamının bayramıdır. Ürəkdən təbrik edirəm mən bu bayram münasibətilə hamını. Sonda isə Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun əməkdaşları müxtəlif nominasiyalar üzrə təltif olunub. Fidan Eldarova, Vurhan Turabov, Səhər Çağı.